Azərbaycan şəxsiyyətinə salam. Ali Başkomandan İlham Əliyev və birinci vitse prezident Mehriban xanım Əliyeva Şuşaya səfər etdi. Bu səfərin çox vacib məqamları var. Nəzərə almaq lazımdır ki, Füzulidə tikiləcək aeroportun təməlinin qoyulması, mədəniyyət paytaxtımız elan olunan Şuşaya prezidentin və birinci vitse prezidentin səfəri çox məqamlardan xəbər verir. Və bir məqamı da xatırlamaq lazımdır ki, Azərbaycan müstəqillik əldə edəndən sonra ilk prezidentdir ki, Şuşaya səfər edib. Söhbət təbii ki İlham Əliyevdən gedir. Bu çox vacib məqamlardır və bundan əlavə Qarabağa böyük qayıdış planı ilə bağlı da bir sıra məqamlar artıq öz həllini tapmalıdır. Bütün bu məsələlərlə bağlı Real intervyuda Dağlı Qarabağ Azərbaycanlı icmasının sədri millət vəkili Tural Gəncəliyevlə danışmaq niyyətim var. Tural mənim hər vaxtınız xeyir. Salamlayıram sizi. Tural mənim, ölkə başçısının və birinci vitse prezidentin Şuşaya səfər eləməsi, mədəniyyət paytaxtımız olan Şuşaya səfər eləməsi çox vacib məqamlardan xəbər verir. Mən bilirəm ki, Ali Başkomandan Şuşada olanda da bir sıra çox vacib bəyanatları verir də. Və məndə artıq belə təəssürat yanır ki, məhz Ali Başkomandanın və birinci vitse prezidentin Şuşaya səfər eləməsi Qarabağa bizim həm də kökümüzlə bağlı olan vacib məqamlardan biridir. Tamamilə doğru deyirsiniz. Həqiqətən çox möhtəşəm bir gündür. Ali Başkomandanımız, cənab prezident Qarabağın tacı, Azərbaycanın ürəyi olan Şuşa şəhərinə səfərdədir və həqiqətən bu münaqişədən sonra zəfər çaldığımız bir qalibiyyətlə müharibənin başa vurulmasından sonra və sizin qeyd etdiyiniz kimi müstəqil Azərbaycan tarixində ilk prezident olaraq Şuşa şəhərinə, qədim Azərbaycan torpağına, mədəniyyət paytaxtımıza qədəm basan cənab prezident bununla çox gözəl bir mesaj həm dünyaya, həm Azərbaycanın dostlarına, ümumiyyətlə Azərbaycanı istəməyən bütün qüvvələrə, dünya erməniçiliyinə də bir mesaj vermiş olur ki, artıq Şuşa şəhərində cənab prezident oradadır, səfərdədir və beləliklə də biz artıq azərbaycanlılar məcburi köçkün düşmüş 30 il vətən həsrəti ilə yaşayan insanların da qısa bir zaman sonra öz torpaqlarına, Qarabağa geri dönməsi istiqamətində fəaliyyət artıq getməkdədir. Həmçinin burada yenidən qurma, bərpa işləri, Qarabağımızın dirçəldilməsi, yeni nəfəs verilməsi kimi məsələlər həqiqətən də gündəmdədir. Və hesab edirəm ki, bu tarixi bir gün kimi biz bunu xüsusi qeyd eləməliyik. Çünki Şuşa şəhəri alınmaz bir qala kimi yalnız düşmənlərin gözündə bir həsət yeri kimi qalmışdır. Bəli, Azərbaycan sərkərdəsi, cənab prezidentin rəhbərliyi altında Şuşa şəhərini biz düşmən tapdağından azad etdik. Ancaq Şuşa şəhəri məhz o düşmənlər, bizim Azərbaycanı istəməyən qüvvələr üçün alınmaz bir qalaya çevrilib tarixən və indi də elə oldu. Çünki 30 il işğaldan sonra biz Şuşanı cənab prezidentin rəhbərliyi altında azad etdik və artıq heç vaxt bu şəhərimizi, Qarabağımızı biz düşmənlərə bir də heç vaxt icazə verməyəcəyik ki, onlar torpaqlarımızı, evlərimizi bizim əlimizdən alsınlar, işğal etsinlər. Tural mənim, prezidentimiz Şuşaya gedən məqamda Füzulidə tikiləcək aeroportun təməlini qoydu. Və bütün bu məsələlərin artıq hər biri məndə belə təəssüratı yadır ki, bizim həqiqətən də Qarabağ üçün çox böyük planlarımızdan məlum xəbər verir bu təməl qoyma mərasimi və digər tərəfdən artıq Qarabağın özünün belə strateji nöqtəyi nəzərdən çox vacib bir əraziyə çevrilməsi ilə də bağlı bir ismar götürüldü. Bəli, siz doğru vurguluyorsunuz. Cənab prezident bölgəyə səfər çərçivəsində Füzuli hava limanının bünövrəsinin qoyulmasında iştirak etdi. Bu onu göstərir ki, bölgə, Qarabağ bölgəsi Azərbaycanın ən inkişaf etmiş həm istər logistika baxımından, istər nəqliyyat dəhlizləri, beynəlxalq hava məkanının, yəni biz məhz Qarabağ bölgəsində Füzulidən istifadə etməklə açılması və ümumiyyətlə Qarabağın, Azərbaycanın və ümumiyyətlə dünyanın ən gözəl, ən maraqlı, cəlb edici guşələrindən birinə çevrilməsi istiqamətində atılan çox möhtəşəm bir addımdır. Bu məhz ilk növbədə infrastruktur logistika məsələlərini həll eləyir. Çünki biz qısa bir zamanda Qarabağı dirçəltmək üçün dəmir yol xətləri, avtomobil nəqliyyat xətti ilə yanaşı, eyni zamanda hava limanının və beynəlxalq səviyyədə istifadə edilə biləcək standartlara cavab verən hava limanının
açılışının yaxın gələcəkdə şahidi olacağıq. Çox möhtəşəm bir addımdır. Yəni bu onu göstərir ki, Azərbaycan xalqı onun rəhbərliyi biz yaratmaqla, quruculuq işləri ilə artıq əvvəlcədən məşğul idik və indi də məşğul oluruq. Bu Ermənistanın dağıdıcı, viran qoyma siyasətinə tam əksdir. Hətta siz xatırlayırsınızsa, müharibə gedə-gedə artıq su qovuşana yolun çəkilməsi, müharibə günləri ərzində müvafiq infrastrukturun bərpa edilməsi gedirdi. Dünyaya da bu həqiqətən də bir nümunədir ki, biz nə qədər özümüzdən əmin, nə qədər özümüzdə güc hiss eləyirik ki, quruculuq bərpa işləri müharibə, vətən müharibəsi ərzində gedirdi. Ümumiyyətlə, yəni biz əminik ki, qısa bir zaman sonra Qarabağ bölgəsi, onun ətraf rayonlar çox möhtəşəm şəkildə Azərbaycanın 30 il ərzində yəni məruz qaldıqları işğalın nəticələrini aradan qaldırmaq baxımından Azərbaycanla tam inteqrasiya ediləcək bu yollar vasitəsilə, dediyimiz kimi dəmir yol, hava məkanı, eyni zamanda relyefi nəzərə alaraq dağlar arasından, dağların içərisindən tunellərin çəkilməsi, alternativ yolların olması gələcəkdə ümumiyyətlə bura hansısa bir təxribat, hansısa bir düşmən gözünün vaxtında qarşısının alınması, düşmənlərimizin, necə deyərlər, vətən müharibəsində olduğu kimi məhv edilməsi baxımından da, bax, bu logistika çox əhəmiyyətlidir. Qısa bir zamanda lazım olan vaxtda Azərbaycanın müvafiq qüvvələrinin dərhal Qarabağa göndərilməsi, logistik yolların, infrastruktur xətlərinin tam bizim yəni ki, istədiyimiz şəkildə inkişaf elətdirilməsi baxımından və təbii ki, insanlarımızın geri qayıtması baxımından, qısa bir zamanda. Çünki olan yollar, hal-hazırda olan yollar ermənilər tərəfindən dağılmış, viran qoyulmuş, mina sahələri, bilirsiniz, çox yerdə var. Ancaq bu yeni infrastruktur layihələri məhz həm də insanlarımızın rahat şəkildə qısa zamanda qayıtması məsələsinə də hesablanmışdır və artıq bizim qarşımızda elə bir maniyyə yoxdur. Ali Başkomandanın məhz Qarabağ istiqamətində dediyiniz kimi istər logistik nöqteyi nəzərdən, dəmir yolları, avtomobil yolları, aeroportların tikilməsi və düzdür, əvvəllər biz Qarabağın xəritəsinə baxanda çox az yolları görürdük, amma indi hətta belə perspektiv yolların və istiqamətlərə baxanda görürsən ki, Qarabağın hər bir yerinə yolların çəkilməsi, dəmir yolunun olması, aeroportun olması, həm də ondan xəbər verir ki, mümkün qədər tez bura insanların köçülməsi ilə bağlı proqramlar həyat keçirilməlidir. Tural məm, Prezident öz çıxışlarından birində eyni zaman demiş ki, səmimi olmaq lazımdır və kimlər köçmək istəyirsə bu barədə səmimi desin və bu ilə bağlı hər halda bu yaxınlarda sorğunun nəticələri də bilinəcək. Ümumiyyətlə, dövlət konkret olaraq Qarabağa İnsanların köçürülməsi üçün çox vacib işləri görür. Yolların çəkilməsi, elektrik enerjisinin təminatı, su xətlərinin çəkilməsi, evlərin orada təmirinə başlanmasına az qalıb və bəlkə də artıq işlər gedir. Konkret olaraq biz vətəndaşlardan da çox şey asılıdır etiraf eləyək və biz özümüz, istər Qarabağlı olsun, istər fərq eləməz, qeyri-Qarabağlı olsun, bizim həqiqətən də tam səmimi olaraq ora köçməyimiz üçün hansı addımı atmalıyıq? Biz nə edəməyik? Həqiqətən də biz gedək orada konkret yaşayaq, işləyək, əkək, turizm sektorunda işləyək. Çox yaxşı sualdır bu. Ümumiyyətlə, biz artıq müharibə gedən dövr, 44 günlük müharibə ərzində Qarabağ icmamıza minlərlə insanlar zəng eləyirdilər, bura gəlirdilər, elektron vasitə ilə e-maillər göndərirdilər və bizə əsas müraciət ondan ibarət idi ki, insanlar qısa bir zamanda öz torpaqlarına, mülklərinə, evlərinə qayıtmaq haqqında düşünürlər, bizə sorğular göndərirdilər. Bu bir daha göstərir ki, həqiqətən də insanlarımız, nəinki təkcə Qarabağlılar, o ərazilərdən qovulmuş insanlar, ümumiyyətlə Azərbaycanın digər bölgələrindən vətəndaşlar gedib orada köçüb yaşamaq, məşğuliyyət məsələləri, yenidən qurma bərpa işlərlə məşğul olmaq istəyirlər. Bu çox gözəl bir göstəricidir. Ancaq yenə də səmimi olsaq, düz deyirsiniz ki, insanları maraqlandıran, onların maraqlanıb öyrənmək istədiyi suallar var ki, biz də həmin o sualları, mən həm də Dirçəliş Fondunun Müşahidə Şurasının üzvü kimi yəni səlahiyyətində olan məsələlərlə bağlı insanlarla görüşlərdə açıqlayıram, onlara müvafiq məlumatları təqdim edirik. Amma yenə də bu geri dönüş, qayıdış məsələsinin konsepsiyası, fəlsəfəsinin arxasında bir neçə mərhələli plan durur. Məsələn, birinci mərhələ ərazilərin idarə etmə və təhlükəsizlik məsələsinə aiddir. Bu o deməkdir ki, ərazilər ilk növbədə minalardan və digər hərbi sursatlardan təmizlənməlidir və bundan sonra orada dövlətimizin təhlükəsizliyi, hüquq mühafizə, sərhəd, polis nəzarəti tam şəkildə bərpa olunmalıdır ki, insanlar rahat şəkildə gedib
yaşaya bilsinlər. İkinci mərhələdə əsas bu konsepsiya nədir, fəlsəfənin arxasında durur, infrastruktur məsələlərini əhatə edir. Artıq sizin də danışdığımız kimi yolların çəkilməsi, telekommunikasiya, logistika şəbəkələrinin qurulması, elektrik, su və qaz təchizatının bərpa edilməsi. Üçüncü mərhələdə isə artıq sosial xidmətlər, səhiyyə, təhsil, xəstəxanalar, poliklinikalar, dispanserlər, ümumi təhsil məktəbləri, bağçalar, ali məktəblərin bərpası, fəaliyyəti, yenidən quraşdırılması lazımdır ki, insanlar artıq gedib orada həmçinin sosial sahədə olan həyatlarını, fəaliyyətlərini tam bərpa edə bilsinlər və ən sonuncu mərhədə bütün bunlarla paralel olaraq insanlarımızın artıq bərpa edilmiş öz evlərinə köçməsi, orada yaşaması. Ancaq burada vətəndaş məsuliyyəti ondan ibarət olmalıdır ki, həqiqətən də dövlətin müəyyən etdiyi çərçivələrdən kənara çıxmamaq, məsəl üçün müəyyən ərazilər var ki, orada həqiqətən erməni vandalları, faşistləri tərəfindən kütləvi mina təmizlənməsi, minaların bastırılması sahələri var və həmin o minalardan təmizlənməmiş sahələrə gedib oralarda gəzmək, oralarda nə isə məsələlərlə məşğul olmaq çox təhlükəlidir. Yəni biz özümüz görürük xəbərlərdə ki, nə qədər insidentlər olur. Ona görə də bu məsələlərə ciddi şəkildə diqqət edilməlidir. Çərçivələrdən kənara çıxmaq olmaz, çünki təhlükəsizlik ilk növbədə gəlir. Amma yenə dediyimiz kimi, bu planlı mərhələli şəkildə dövlətin artıq bununla bağlı konsepsiyası, fəlsəfəsi mövcuddur və biz buna uyğun olaraq qısa bir zamanda bütün bu maniyə və əngəlləri qarşıdadıran bu çağırışların öhdəsindən əminəm çox uğurla gələcəyik. Mənim özüm də dediyimiz kimi Şuşalı olaraq Qarabağda doğulub, 12 il orada böyüyüb, başa çatan bir şəxs kimi əlbəttə ki, istəyirəm tez bir zamanda artıq bizim ofisimizi, fəaliyyətimizi tamamilə Qarabağa köçürək, Qarabağda davam elətdirək. Ancaq bunu həyata keçirmək üçün bütün dediyimiz bu elementlər ilk növbədə həllini tapan kimi artıq biz bütün 100 minlərlə azərbaycanlı həmin vaxta geri dönəcəyik və orada artıq həyatımız daha gözəl şəkildə davam edəcək. Turan, mən bir məsələyə də mən fikir verirəm. Ermənilər bir qayda olaraq çox gözəl bilirlər ki, biz orada çox böyük quruculuq, tikinti işləyilə məşğuluq və bu həm də o deməkdir ki, bizim çox böyük planlarımız var. Ali Başkomandanın da Şuşaya getməsi bundan birbaşa xəbər verdi və bir qayda olaraq erməni saytlarını oxuyanda görürsən ki, onlar min-min sanki o erməniləri ora köçürürlər. Necə düşünürsünüz? Biz təbii ki, Qarabağa qayıdırıq və Qarabağda yaşayanda ermənilərin də yenə də onların öz o kompakt yaşadığı ərazilərə erməniləri köçürülməsi, onların hansısa bir növbəti təxribatı addımına, növbəti təxribat planları üçün hansısa bir start nöqtəsi deyilmi? Onlar sanki növbəti təxribatı hazırlayırlar və buna görə də erməniləri durmadan ora köçürdülər ki, gələcəkdə növbəti bizim üçün problemləri yaratsınlar. Mən sözün açığı düşünmürəm ki, Azərbaycan Respublikasının bu münaqişədən qalibiyyətlə çıxdığı və Ermənistanın kapitulyasiya aktını imzaladığı həmin o noyabr sazişindən sonra Ermənistan tərəfi hansısa bir özündə güc, enerji, resurs tapsın ki, yenidən Azərbaycana qarşı hansısa təxribat eləsin. Bu, artıq Ermənistan dövlətinin özünün mövcudluğunu təhlükə altında qoyacaq. Mənim şəxsi qənaətim budur. Amma yenə də bizim əsas məqsədimiz Ermənistanla artıq sərhəd bölgələrinə, Qarabağa, ümumiyyətlə, əsasən də sərhəd bölgələrə 100 minlərlə Azərbaycanlının geri dönməsi və orada əhali sıxlığını bizim xeyrimizə dəyişməyimizdən ibarət olmalıdır. Çünki əhali sıxlığı sərhəd bölgələrində, ümumiyyətlə Qarabağın istənilən məntəqəsində, Xankəndi şəhəri, Xocalı, Xocavənd, ümumiyyətlə Qarabağın bütün həmin o məntəqələrində gələcəkdə Azərbaycanın xeyrinə olmalıdır ki, ermənilər hansısa, orada yaşayan erməni sakinlər hansı ki, Azərbaycan vətəndaşlığını, Azərbaycan qanunlarını qəbul edən insanlar olacaqlar. Çünki Azərbaycan qanunlarına tabi olmaq İstəməyən vətəndaşlar, Azərbaycan vətəndaşlarının Qarabağda məncə gələcəyi yoxdur. Onlar bir mənalı şəkildə bizim cənab prezidentimiz də dediyi kimi, Azərbaycan vətəndaşları olaraq Azərbaycan pasportuna malik insanlar kimi bütün imtiyazlardan istifadə edə bilərlər. Azərbaycan kimi dövlətin vətəndaşı olmaq hüququnu əldə etmək təbii ki, daha önəmlidir. Nəinki bərbat gününə düşmüş, dağılmış Ermənistana qayıdıb orada, yəni həyatını, gələcəkli fikirləşmək. Ona görə də Qarabağda olan ermənilər yalnız və yalnız Azərbaycan vətəndaşları qismində yaşayıb qala bilərlər. Bu, yəni təksib edilməz, vacib bir şərtdir.
Ona görə də yəni bu təxribatlardır. Erməni sakinlərin orada qalması, köçürülməsi məsələləri ilə Ermənistan heç bir nə siyasi, nə hərbi, nə humanitar cəhətdən Azərbaycana hansısa bir problemlər yarada bilməz. Bu mümkün deyil. Artıq Azərbaycan hərbi insan resursu olaraq, xüsusilə də siyasi, hərbi sahədə etdiyi manevrlər, Cənab Ali Başkomandanımızın rəhbərliyi altında atılmış addımlar onu göstərir ki, artıq biz Ermənistan dövləti deyilən bir müstəqil dövlət həqiqətən də yoxdur. Ermənistan formal olaraq yəni hal-hazırda mövcudiyyətini davam elətdirir və artıq onun gələcək mövcudiyyəti də artıq onun atacağı addımlardan ibarətdir. Onlar yenə dediyimiz kimi tarixi Azərbaycan əzəli torpaqlarında 1918-20-ci illərdə Zəngəzur, Göyçə, İrəvan kimi əraziləri hesabına öz dövlətini qurmuş bir məmləkət olaraq anlamalıdırlar ki, onlar artıq bundan əlavə ərazi iddiaları etməsi artıq onların özünün əleyhinədir. Yəni, dediyimiz kimi, həqiqətən də çox möhtəşəm bir tarixi an yaşayırıq. Mənim özüm yenə də bu Cənab Prezidentin Şuşaya səfəri, Qarabağa səfəri, orada etdiyi çıxışlar, layihələrin əsasını qoyması həm hər birimizə fərəh verir, sevindirir bizi. Ümumiyyətlə, tarixən Qarabağ, Şuşa, ümumiyyətlə, ürəyimiz parçası olaraq, Azərbaycanın bir qeyrət parçası olaraq, bildiyiniz kimi, müxtəlif imperiyaların, Çar Rusiyasının, Fars imperiyasının, digər erməni havadarlarının həmişə gözü olan bir bölgə olmuşdur. Amma şükürlər olsun ki, artıq tarixi ədalət öz bərpasını tapdı, tarixi ədalət bərpa olundu və həqiqətən də biz bundan sonra artıq yalnız və yalnız bir xalq olaraq, dövlət olaraq daha parlaq gələcəyə doğru fikirləşirik. Biz yalnız artıq siyasi, hərbi mənada deyil, yalnız quruculuq, bərpa işləri, geriyə dönmək məsələləri bizim hal-hazırda əsas vizyonumuzdur. Tural müəllim, Ali Başkomandanımız ordu və təbii ki, xalq Dağlıq Qarabağı işğaldan tam azad etdi. Bu mərhələni biz uğurla keçdik. Növbəti mərhələdə bəli, torpaqların təmizlənməsi istər minalardan, istərsə də tamam başqa biz üçün problem yaradacaq məqamlardan. Mən hamısını nəzərdə tuturam onun içində. Və ermənilərin hələ ki kompakt yaşadığı ərazilər. Şuşa ermənilərin hələ ki kompakt yaşadığı ərazilərə çox yaxındır. Ağdamın da müəyyən əraziləri var ki, düşmənin, ermənilərin daha doğrusu kompakt yaşadığı ərazilərə çox yaxındır. Və məhz bu əraziləri, biz üçün çox vacib olan bu ərazilərdə insanların birinci mərhələdə köçürülməsi sizin fikrinizcə daha vacibdir? Yoxsa məhz həmin ərazilərdə biz yenə də gücümüzü tamam başqa istiqamətə yönətməliyik? Çünki istər-istəməz ermənilərdə nə isə gözləmək olar. Mən hələ də oralara belə etibar eləmirəm düzü. Tam sizlə razıyam. Məncə ilk növbədə məhz Qarabağın düz, belə deyək də, ürəyi olan Şuşa şəhərinin təcili şəkildə məskunlaşdırılması böyük əhəmiyyət kəsb eləyir. Çünki Şuşa şəhəri elə plato, dağ üzərində yerləşmişdir ki, Şuşa şəhərindən həm Xankəndi, həm Xocalı, Xocavənd, bütün Qarabağa nəzarət edirsən. Belə deyək də, Şuşa şəhəri kimdədirsə, Qarabağ da onundur, bütün bölgədə ona məxsusdur. Ona görə də birinci növbədə bu strateji həm coğrafi cəhətdən, həm hərbi cəhətdən, həm də mədəni cəhətdən strateji bir şəhər olan Şuşanın məskunlaşdırılması, bizim dərhal ora qayıtmağımız, yəni bu mərhələlərə, yəni dediyimiz kimi, təhlükəsizlik təmin olunduqdan sonra. Bundan sonra təbii ki, digər bölgələrin də eyni zamanda paralel olaraq məskunlaşdırılması getməlidir. Ümumiyyətlə, təəssüflər olsun ki, erməni vandalları, digər məsəl üçün baxırıq, Cəbrayıl, Füzuli, Qubadlı, Zəngilan kimi şəhərləri yerlə yeksan etdilər. Və Şuşa şəhəri, şükürlər olsun ki, dağıntıya müqayisə eləndə az dağıntıya məruz qalıb. Çünki onlar Şuşanı nəyə görə digər şəhərlər kimi məhv eləməyiblər? Çünki onlar ağılına gəlməzdi ki, Şuşanı Azərbaycan ordusu, Azərbaycan sərkərdəsi, cənab prezident geri alsın. Ona görə ağıllarına gəlmədiyinə görə, inandırım siz onlar bilsəyirlər ki, artıq 8 noyabr Şuşa Azərbaycan ordusu girib onu işğaldan azad edəcək, onu bir ayın içində məhv edib orada heç də qoymazdılar. Və dediyimiz kimi, məşhur tarixçilərimiz var, bu Qarabağ tarixçiləri, Mirzə Mehdi Xəzani, Mirzə Cəmal Cavanşir Qarabağı, onların yazılarında var idi ki, Şuşa elə bir möhtəşəm coğrafi məkana malikdir ki, hətta Şuşanın keçmiş Fermopil keçidində olan döyüşə bənzədirdilər. Eranızdan əvvəl 480-ci ildə 300 Spartalı
böyük Persiya, Fars imperiyasına qarşı necə qorumuşdu. Yəni, həqiqətən Şuşanın əhəmiyyəti odur. Və yaxud da ki, digər tarixçi xronistlərimiz qeyd edirdilər ki, hətta Şuşada nəinki 1750-ci il Pənahxanın oranın bünövrəsi qoyulması, hətta ondan əvvəl vaxtlarda yaşayış məskənləri olur, tarixi yaşayış məskənləri. Hətta Monqol yürüşləri zamanı, Monqol talanları zamanı gəlib onlar Qafqazı tutanda Qarabağda, Şuşada məskənlər olub ki, onlar gəlib oranı talan eləyib gediblər. Amma buna baxmayaraq biz xalq, millət olaraq, xalq olaraq heç vaxt əyilməmişik, sınmamışıq. İndi bax, yenə də cənab prezidentin Şuşaya gedib oradan mesaj verməsi onun göstəricisidir. Çox möhtəşəm bir tarixdir. Həqiqətən. Minnətdaram mən. Bir də ki, Şuşa. Bəli, bəli, sağ olun. Üzr istəyirəm. Minnətdaram Tural mənim. Hər halda vaxt bir balaca sıxdı. Çox sağ olun. Sağ ol. Uğurlar. Həqiqətən də məhz Şuşaya qayıtmaq bizim, tək Şuşaya yox, ümumiyyətlə Qarabağa qayıtmaq bizim hər birimizin borcudur. Sidq ürəkdən biz orada gedib yaşamalıyıq. Mən indi konkret hansısa bir yolu göstərə bilmərəm, amma konkret olaraq biz orada gedib yaşamalıyıq. Çünki biz artıq Qarabağı bundan sonra heç cürə itirə bilmərik. Bunun üçün də bizim orada yaşamağımız vacibdir. Salamat qalın, əsas odur.